İşğaldan azad edilmiş ərazilərimizdə yenidən qurma bərpa işləri davam edir. Bu proseslərə paralel olaraq Qarağaqda məcburi köçkün düşən insanlar, hətta digər bölgələrdən olan vətəndaşlar azad edilmiş rayonlarda yaşamaq arzularını bildirirlər. Kancəndinin azad edilməsindən, bölgədə dövl dövlət bayrağının qaldırılmasından sonra vətəndaşlar tərəfindən bu şəhərdə yaşamaq üçün çoxsaylı müraciətlər edilir. Qarağaqlı olmayan lakin orada yaşamaq istəyən xeyli şəxsin olduğunu sosial şəbəkələrdən də müşahidə etmək mümkündür. Bəs görəsən, işğaldan azad olunmuş rayonlara köçüb yaşamaq istəyən digər bölgələrdən və Bakıdan olan şəxslər üçün bu mümkün olacaqmı? Məsələ ilə bağlı yeni sabah.az milli məclisin deputatı Elman Məmmədov danışıb. O qeyd edib ki, digər bölgələrdən olan vətəndaşların Qarabağda yaşamasında heç bir problem yoxdur. Azərbaycan vətəndaşları Azərbaycan dövləti ərazisində yaşayış yerini seçməklə müstəqildirlər. Kimin hansı rayonundan, hansı şəhərdən olmasının heç bir əhəmiyyəti yoxdur. Azərbaycan vətəndaşı müəyyən qanunvericilik qaydaları ilə ölkənin istənilən bölgəsində, şəhərində yaşama hüququna malikdir. İşğaldan azad olunan bölgələrdə yaşamaq arzusunu bildirən vətəndaşlarımız çoxdur. İlkin mərhələdə azad olunmuş ərazilərimizə həmin ərazilərin sakinləri köçürüləcək. Daha sonra iş yerləri çoxalacaq, yaşayış binaları istifadəyə veriləcək. Yerli əhalinin tələbatı ödəniləndən sonra digər bölgələrdən olan vətəndaşlar da Qarabağa köçürülə bilər. Lakin əvvəlcə Qarabağdan olanlar ora getməli Əzburi çökkün adından qurtulub yurdlarında məskunlaşmalıdılar. Bundan sonra istənlənən vətəndaşımız arzusuunu bildirərək müvafiq qurumlara müraciət edib gedib Qarabağda təbii ki, yaşaya bilər. Xocalda olan Millət vəkili vaxtilə Qarabağda bu cür təcrübənin yaşandığını da bildirib. 1989-1990-ci, hətta 91-ci ildə Xocalı rayonuna digər bölgələrdən olan vətəndaşlar gəlirdilər. Həmin dövrdə Xocalı rayonundan mən rəhbərlik edirdim. Orada çoxlu iş yerləri yaratmışdıq. Yeni mənzillər tikilmişdi və bu səbəbdən Azərbaycanın müxtəlif rayonlarından bizə müraciət edənlər də olurdu. Biz də böyük məmnuniyyətlə onları qəbul edirdik və yerləşdirirdik. Həmin vaxt Xocalda xeyli bucur ailələr vardı. Bu gün də Xocalıya, Xankəndiyə və başqa ərazilərimizə vətəndaşların müraciətindən sonra köçmək mümkün olacaq. Bu məsələdə heç bir məhdudiyyət olmayacaq.